Çernogoriyada Petrovich Kazakhstanski ləqəbli qanunu oğlu Viktor Rujenkov vəfat edib. Milli Azlentaza istinadən bildirir ki, 75 yaşlı oğlu 5 il idi ki, bu ölkədə yaşayırdı. Petrovich Kazakhstanski 5 dəfə məhkumluq həyatı yaşayıb. O, quldurluq, saxta sənət hazırlama, qətil və digər cinayətlərdə ittiham edilib. Petrovich'in Sabirov adlı hikmətlə isti münasibətləri olub. Rövşən Lənkəranski isə onu hürmət əlaməti olaraq Petrovich dayı deyə çağırırmış.